Noyabrın 23-də bütöv Azərbaycan hərəkatının təşkilatçılığı ilə İranın gələcəyi və türklər mövzusunda dəyərli masa keçirilib. Toplantının giriş sözü ilə açan bütöv Azərbaycan hərəkatının sədri Yasəmən Qaraqoyunlu bildirib ki, İran adlanan ölkə ilə Quzey Azərbaycanın tarixi, mədəni bağlar bir-birinə bağlayır və İranda gedən dəyişikliklər, siyasi proseslər həm Quzey Azərbaycana, həm də bütün Orta Doğu ölkələrinə təsir edir. Quzey Azərbaycanda gedən proseslər də İrana təsir göstərir. İran bir faş dövləti və ölkəsi deyil. İran dualist bir ölkədir və türklər İranın siyasi xəritəsini də cızıblar. Bugünkü İran dövlətinin və mədəniyyətinin qurucusu türk millətidir. Türklər İranda çoxluqdur və İran coğrafiyasının hər tərəfinə yayılmışlar və bugün İranın baş şəhəri olan Tehranda milyonlarla türk yaşayır. İrandakı türk əhalisinin sayına əsaslanaraq deyə bilərik ki, İran da Türkiyə kimi bir türk dövlətidir və 1925-ci ildə İngiltərənin dəstəyi ilə türk Qacar dövləti devrilmiş, Rıza xanın timsalında Fars etnosunun hakimiyyəti qurulmuşdur. Bugün Fars Moğollar rejimi siyasi, iqtisadi və ideoloji böhran keçirir. İran bir dəyişiklik ərəfəsindədir. Məhz buna görə də bu toplantını keçirməkdə əsas məqsəd budur ki, İrandakı dəyişikliklərdə türk millətinin və Azərbaycanın strategiyası nə olacaqdır suallarına birlikdə cavab axtaraq. Dəyərli qonaqlarımız, partiya liderləri, media mənsubları, bütün Azərbaycan hərəkatının bugünkü toplantısına xoş gəlmişsiniz. Bizim dəvətlərimizi qəbul etdiyinizə görə sizə təşəkkür edirəm. Amma İran məsələsi bizim ümumilli məsələmizdir. Bilirəm ki, hamınız fikir və sözlə gəlmişsiniz və burada öz rəylərinizi bildirəcəksiniz. İlk öncə icazə verin, İranda hal-hazırda hökumətlə xalq arasında çox ciddi qarşı durma gedir. Belə deyək, küçə döyüşləri gedir və bu döyüşlərdə şəhid olanlarımız var. Son 100 ildə İran coğrafiyasında türklərin dəfələrlə milli mübarizələri olub və o mübarizələr qan içində boğdurdu. 25 min, 30 min, 50 min insanımız həmişə şəhid olur. Bu gündə şəhid olanlarımız var. Bəzi məlumatlara görə 102, bəzi məlumatlara görə 200. Gəlin hamımız bir yerdə şəhidlərimizin ruhuna saygı ilə konfransımızı bütün Azərbaycan hərəkatının üzvü Üfət Muradlı aparacaq, moderatorluğu o edəcək. Mən sözü verirəm Üfət Bəyə, Üfət Bəyə buyurun. Teşəkkür edirəm. Herkese de teşekkür ederim. Çok kısa müddette böyle bir yana geldik ki toplamak ve İran'da baş gören olayları değerlendirerek hamurla olarak siyasi mensubiyet nasıl olmayarak öten bir hafta ərzində olaylara biraz geniş aspektten nəzər salanda bizim Azərbaycan cəmiyyətində daha çox güneydə yaşayan soydaşlarımızla bağlı ciddi bir yaranışıqlar var. Bununla bağlı aşağı yukarı müxtəlif açıqlamalar verildi. Güney Azərbaycanda hadisələrin mərkəzi olmasa da, hər halda baş verən hadisələrdən soydaşlarımız da öz soydaşlarımıza da öz təsirini göstərir. Bu anlamda həm Güney Azərbaycanda baş verən olaylar, həm də bütünlükdə İranda baş verən olayların və onların millətimizə olan təsirləri xüsusunda sıraqa gün Yasəmən xanımla bu qərara gəldik. Yəni təşəbbüs əslində Yasəmən xanım oldu və çox sağ olun ki, gəldik və təbii ki, oradan mütəmadi əlaqə deyil, internet bağlantıları kəsilir, bilirsiniz. Ötən şənbə günündən, daha doğrusu bazar günündən internet bağlantısı tam kəsilir. Rüfət Muradlının qısa giriş nitqindən sonra Bütöv Azərbaycan Hərəkatının sədri filosof alim Yasəmən Qaraqoyunlu İranın siyasi gələcəyi, soydaşlarımızın bu proseslərdəki yeri, Amerikanın Orta Doğu projesi ilə türk milli maraqlarının çəlişkiləri haqqında məruzə ilə çıxış edib. Yasəmən Qaraqoyunlu qeyd edib ki, Amerikanın Orta Doğu projesində Böyük Kürdistan və Böyük Ermənistanın qurulması məqsədi bölgədə türk maraqlarına ziddir və Orta Doğuda türk millətinin də öz strateji projesi olmalıdır. Bu isə İranda yaşayan türk milli hərəkatının güclü olmasından və Quzey Azərbaycanla Türkiyənin İrandakı türk-Azərbaycan hərəkatını dəstəkləməsindən keçir. Yasəmən Qaraqoyunlu İrandakı türk-Azərbaycan hərəkatı içindəki cəryanlar və siyasi mövqelər haqqında geniş məlumat verib. Biz də bu coğrafiyanın bir parçasıyıq. Tarix və kültür bağlarımız,
Hətta din bağlarımız, dövlətçilik bağlarımız bu coğrafiya ilə çox sıx. Bunu hər kəs bilir. Və ona görə də Quzey Azərbaycanda baş verən siyasi proseslər, geopolitik dəyişiklər İrana təsir edir. İranda baş verən siyasi proseslər, iqtisadi proseslər, geosiyasi dəyişiklər bizə təsir edir. Biz Rusiyanın işğalları ilə bu coğrafiyadan qopsaq belə, amma tam olaraq hələ də bu coğrafiyadan qopmamışıq. Və təbii ki, Azərbaycanda və dünyada bir çox alimlər var, qeyd edirlər ki, bu coğrafiya dualist bir coğrafiyadır. Yəni, bu coğrafiyada İran dinli qruplarla türklər yaşayıb tarix boyu. Azərbaycanda Yusif Yusifov, Əbül Fəsəlisi və Sabir Rüstəm xanlı çox alimlər yazıblar. Dünyada yenə Avropa alimləri, Homer var, Bil Durant var. İranda Məhəmməd Tağı Zeydabi var, eyni zamanda Türkiyədə Rəcəb Albayraq var, yeni-yeni Osman Nəbin Tuna var, yeni-yeni alimlər var. Bu alimlər hamısı araşdırmalarına görə İran mədəniyyəti bir xas mədəniyyəti deyil, hərçənd ki, Hind-Avropa konsepsiyası və özəlliklə də Avropalılar son 200 ildə Orta Doğuda öz maraqlarına uyğun bir siyasi, belə deyək, tarix və siyasi prosesləri qurdular və bir Hind-Avropa nəzəriyyəsi uydurdular. İran bir Fars ölkəsi deyil. İranda bizim 7000 illik tariximiz var. Bu 7000 illik tarixin 1000 ili Türk tarixidir. Qalanları isə bu coğrafiyada yaşanmış intisabi dilli Turanlı xalqların mədəniyyətidir və türklər bu mədəniyyətin varisidir. O çağda bu günə İranda Perslərin Hindistanın şimalına bu coğrafiyaya köçməsi ilə İran dilli qrupların bu coğrafiyada dualist bir mədəniyyət var. Ona görə də artıq İran bir Fars mədəniyyəti deyil, həm də bir Türk mədəniyyətidir. Və onu da qeyd edim ki, amma dünyaya İran bir Fars ölkəsi kimi təbliğ olundu. Bu gün də belədir, hələ ictimaiyyətdə belədir. Və bizim ölkəmizdə, indiki İran coğrafiyasını biz qurmuşuq, türklər qurub, səfəvilər qurub. İndiki İran coğrafiyasında türklərin 1000 illik hakimiyyəti var və bizim ölkəmizdə gedən bütün dəyişikliklərdə biz aktiv iştirak etmişik və etməliyik. Və bu gün bizim qurduğumuz o geniş coğrafiyada 1925-ci ildə ingilislərin dəstəyi ilə və projesi ilə türk dövlətçiliyi çöşdürüldü və yerində bir Fars dövlətçiliyi quruldu. Bilirsiniz, 25-dən bu günə 100 il bu dövlət davam edir və bu gün Fars dövlətçiliyini təmsil edən Molla rejiminin içində İranda çox dərin ziddiyyətlər var. Bu ziddiyyətləri çox sadalamayacağım, sizlər bunu bilirsiniz mediada. Siyasi ziddiyyətlər var. Eyni zamanda ölkədə ümumiyyətlə bu rejim özü iki hissəyə bölünüb. Bir hissə aşırı dərəcədə mühafizəkar bir siyasət yürüdür. Mühafizəkar siyasət nədir? Orta Doğuda Şiə geopolitikası yaratmaqla İranın Fars millətinin və İran kültürünün liderliyinə əsaslanan mühafizəkar siyasət, bu siyasət İranı dünyadan təcrid edir və rejimin öz içində, yenə də dini mollaların öz içində İranın dünyaya açılması, qərblə inteqrasiya və qarşılıqlı əlaqələrə girməsini dəstəkləyən islahatçı qanad var. Son 30 il SYD görüşündən sonra belə deyək, bu coğrafiyada islahatçılarla mühafizəkarlar arasında daim bütün seçki öncəsində ciddi qarşı durma gedir və bu seçkilərdə də özünü göstərir. Və bilirsiniz, son illərdə Amerikanın İrana qarşı sanksiyalarından sonra bu İran hökumətində, dövlətində sosial-iqtisadi vəziyyət də aşırı dərəcədə kəskinləşmişdir və xalqların İran xalqının etirazlarına, küçəyə çıxmalarına səbəb olan əsas faktor da bugün iddia edildiyi kimi sosial-iqtisadi faktordur. Lakin biz əsla belə düşünmürük. Sosial-iqtisadi faktor yalnız faktorlardan biridir. İranda bizi maraqlandıran, bizim təsir edə biləcəyimiz və bizə təsir edən daha bir ciddi proses var. Bu da İranda etnik hərəkatlardır və çox ziddiyyətli, çox dərin olan etnik proseslər və böhranlardır. Pakistan və Əfqanistana
bağlı olan Bəluç hərəkatı var. Bəluç hərəkatı silahlı bir hərəkatdır, çox aktiv hərəkatdır. Təbii ki, bizim Azərbaycan, Kuzey Azərbaycan toplumunun bu hərəkatdan xəbəri yoxdur. Amma Bəluçlar illər boyu müstəqillik uğrunda mübarizə aparıb, Pakistana birləşmək uğrunda mübarizə aparırlar. Ərəb ölkələrinə bağlı Xuzistan bölgəsində bir Ərəb hərəkatı var. Bu hərəkat da həmişə silahlı bir hərəkat olub, çox aktivdir və bilirsiniz, Xuzistan bölgəsi neftlə zəncir olan bir bölgədir və rejim burada Ərəblərə qarşı çox ciddi baskı həyata keçirir və burada Qərb və İran arasında neft uğrunda ciddi bir mübarizə gedir və əlbəttə Xuzistan Ərəbləri də bu mübarizədə çox ciddi zərər çəkir. Bu hərəkat da daim 1925-dən sonra silahlı hərəkat olur, amma həm Şah, həm Molla rejimi bu hərəkatı çöşdürür. Eyni zamanda Kürt hərəkatı var, Suriya, İraq və Türkiyədəki Kürt təşkilatlarına bağlı olan Kürt hərəkatı var. İranda heç vaxt Kürt adlı bir toplum üstünlük təşkil etməyib və heç vaxt konkret olaraq bir Kürt icması olub, amma konkret olaraq Kürt coğrafiyası olmuyor. 1945-ci ildə Pişəvərli və bizim səhvlərimiz ucbatında bizim torpaqlarımız olan Soyuqbulaq və Sənəndəz torpaqları üzərində bir Mahabad Kürt dövləti quruldu və Pişəvəri də onunla müqavilə bağlamışdı. Bu, bizim, biz türklərin yanlışıdır. Necə ki, Kuzey Azərbaycanda torpaqlarımızı Ermənistana verirdik, SSR dövründə İran içində də Güney Azərbaycan torpaqlarını kürdlərə verdik. Və bugün bütün dünya kürdləri dövlətçilik deyərkən həmin Mahabad bölgəsindəki çox az yaşamış və silahlı baskı ilə yatırılmış o dövlətə istifadə edirlər. Amma kürdlərin heç vaxt dövlətçilik tarifi olmur. Yalnız Mahabada istinad olunur. Bu da bizim milli şuurumuzun və aşağı olmasına doğan bir prosesdir. Amma bugün İranda çox ciddi bir Kürt hərəkatı var, silahlı hərəkatdır. Bu hərəkat Azərbaycan türkləri ilə və İran türkləri ilə qarşı durmadadır və Urmu bölgəsinin bu rejim tərəfindən kürtləşdirilməsi prosesi də məqsəd yönlü aparılır ki, İranda gələcəkdə hər hansı bir belə deyək, xarici və daxili təziklərlə parçalanmaq olarsa, İran bunu önləsin deyə Kürt və Türk etnik savaşları ilə bu prosesi önləsin. Və dəyərli izləyicilər, bizim əsas mövzumuz İrandakı Türk hərəkatıdır. Bu gün mənim isə demək istədiyim bir sıra məsələlər var. Mənim məruzəmin əsas tezisi İrandakı Türk hərəkatı üzərində olur. Mən onu sizə çatdırmaq istəyirəm. Bugün bizim İrandakı Türk hərəkatında çox ciddi çəlişkilər var. Mən ona görə bu çəlişkiləri sizin diqqətinizə çatdırmaq istəyirəm ki, İran coğrafiyası dəyişərsə, biz nə edəcək? Türk milləti olaraq nə etməliyik? Bizim strategimiz nə olmalıdır? Və bu çəlişkilərlə biz bu dəyişikliyin içinə necə girəcək və oradan necə çıxacaq, nə qazanacaq və nə ediləcək. İcazə verin, bu çəlişkiləri qeyd edin. Birincisi, bilirsiniz ki, İranda bir Azərbaycan türklərinin hərəkatı var. Amma İranda yalnız Azərbaycan türkləri yoxdur. İranda çox İranın hər tərəfinə yayılmış türk milləti var. 1925-ci ilə qədər, Qacarlara qədər İranda vahid olan bir türk kimliyi var idi. Amma 1925-ci ildən sonra ingilislərin və özəlliklə də türk teorisyenlərinin də ciddiyyətlə qatıldığı bir proses getdi. Türk kimliyi bölgələrə və coğrafiyalara görə parçalandı. Belə tayfa adlarına görə parçalandı. Xələc türkləri, Qaşqay türkləri, Xorasan türkləri, Bəndər Abbas türkləri, Azərbaycan türkləri ilə. Türk kimliyi parçalandı. Amma bu coğrafiyada yaşayan Lor, Mazandaranlı, Talış, Cilək etnik qrupları cəmləşdirilərək Fars dili ətrafında şəkilləndirildi və bir Fars kimliyi formalaşdırıldı. Dəyərli dostlar, Fars milləti adlı bir millət heç vaxt olmuyor. O millət 20-ci əsrdə doğulubdur. Var Əhəməni Zəm tayfaları, var Sasanlı Pəhləvi tayfaları və 20-ci əsrdə formalaşdırılmış
10-ci əsrdə Samanilər dövlətində formalaşmış dəri dili əsasında, bugünkü fars dili əsasında formalaşdırılmış farslar. Hər halda İran tarixşünaslığını oxuyanda mənim gəldiyim qənaət budur. Və bu gün İran coğrafiyasında türklər arasında bir birlik yoxdur. Və Azərbaycan Milli Hərəkatı mərkəzdən qaçma bir hərəkatdır. Yəni, biz Güney Azərbaycan Hərəkatında hal-hazırda üç qanad var. Birinci qanad istiqlalçı qanaddır, çoxluq təşkil edir. Əbülfəz Elçibəy dönəmində, özəlliklə də Quzey Azərbaycandan Güney Azərbaycana təsir edən kimlik və tarix şüur əsasında formalaşmış bir fikirdir. Güney Azərbaycan istiqlalı, Quzey Azərbaycanla Güney Azərbaycanın birləşməsi və bütöv Azərbaycan. İkinci bir fikir tərəfdarları var, yenə də bizim soydaşlarımız arasında. Federativ İranın subyekti olan bir Azərbaycan. Və o federativ İranın subyekti bəlluçlar da olacaq, ərəblər də olacaq, kürdlər də olacaq, farslar da olacaq, türklər də olacaq. Federativ İran istəyən Azərbaycan türkləri azınlıqdadır, amma bu təşkilatda çox ciddi işləyir. Və üçüncü bir xətt də var. Bu xətt son illərdə, özəlliklə də son 5-10 illərdə, özəlliklə də İrandakı türklər arasındakı akademisyenlər tərəfindən müdafiə olunan bir tezisdir. Bütün İranda türklərin hakimiyyəti ələ alması və İran-Türk dövlətinin bərpa olunması. Mən 20 gün əvvəl Türkiyədə idim, Türkiyədəki oradakı akademisyenlərlə də görüşdüm. Çox ciddi Türkiyədə küneyli akademisyenlər yetişib və onlar bu fikri müdafiə edirlər. İndi bu ziddiyyətlər arasında hələlik bizim vahid mövqeyimiz, yəni bir mənalı mövqeyimiz formalaşmıyor. Amma bu ziddiyyətlərin doğulmasına səbəb olan faktorlar üzərində dayanmaq istəyir. Faktor nədir? Siz bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının İsrail mərkəzini çox dilli, çox kültürlü, çox etnoslu bir Orta Doğu projesi var, Orta Doğu layihəsi var. Və bu projeyə görə İran bölünür və İranla bərabər Türkiyədə bölünür. Və Türkiyə, İran, Suriya, İraq kürdlərindən ibarət bir Kürdistan yaradılır. Eyni zamanda bunun yanında Türkiyənin Şərqi Anadolu bölgəsində Qərbi Ermənistanın yaradılması prosesində başlanıb, bütün dünyada erməni soyqırımlarının tanınması və Türkiyəyə təzyiq kimi istifadə edilməsi həmin siyasətin hər şey hissəsidir. Və əgər Amerika İranı parçalayacaqsa, İranın içərisində kiçik-kiçik dövlətlər meydana gələcək, yəni İran coğrafiyasında Kürdistan da olacaq, bütün Azərbaycan da ola bilər. Amma bunun yanında Türkiyə parçalanır, Türkiyədə Kürdistan qurulur və Qərbi Ermənistan qurulur. Beləliklə də Orta Doğuda status quo, siyasi xəritə, kültür xəritəsi dəyişilir. Və indi mən istəyirəm, bugün bu toplantının keçirilməkdən əsas məqsədim var. İrandakı olayları izləyirsiniz, Amerika və İsrail olayları ciddiyyətlə izləyir. Hətta müharibə olma ehtimalı da var Amerika və İran arasında. Amerika artıq bölgəyə təsir edir. Amerikanın siyasəti İranı parçalamaq, bölmək və burada əsasən bir Kürd dövlətini qurmaqdır. Və Kürd dövlətini qurmaq üçün Amerika bizimlə, yəni bizim də bütün Azərbaycan mübarizəmizi dolayısıyla dəstəkləyir. Belə olan durumda İran parçalanır, İran parçalandığı təqdirdə Türkiyə parçalanır. Biz Türk milləti burada nə qazanırıq? Bugün mən bu sualı partiya liderlərinə və mediyamıza vermək istəyirəm. Biz Türk milləti Amerikanın Orta Doğu siyasətinin həyata keçirilərsə ki, artıq keçirilməyə başlanılır. Savaşlar da bunu belirtilərdir. Biz Türk milləti burada nə qazanırıq? Biz bütün Azərbaycan qururuq, Azərbaycan. Amma Türkiyə parçalanır. Türkiyə parçalandığı dönəmdə, İran parçalandığı dönəmdə, Türkiyədəki Qərbi Ermənistanla, Qafqazdakı Şərqi Ermənistan birləşir və Böyük Ermənistan yaranır. Böyük Kürdistan yaranır. Və beləliklə də Türk millətinin coğrafiyası daralır. Anadolu türklüyü ilə Qafqaz və İran türklüyü arasında
belə deyək, coğrafiya kiçilir və ərazi parçalanmaları baş verir. Biz bütün Azərbaycan yaratdıq, Güneyin istiqlalına nail olduq. Bəs Xorasan Türklüyü, Qaşqay Türklüyü, eyni zamanda Xələt Türklüyünün gələcək siyasi status quo-su tarihi necə olacaq? Eyni zamanda qeyd etdim ki, türklər İranın bütün bölgələrinə yayılıblar. Bəs Tehrandakı milyonlarla türkün taleyi necə olacaq? Bunlar çox ciddi suallardır. Biz bu suallardan qaça bilmərik. Artıq İran içərisində proses o qədər sürətli gedir ki, hətta mən iddia edirəm ki, bu rejim artıq böhrana qədəm qoyub və bu rejim gedəcək. Bu rejim getdiyi təqdirdə biz türk milləti bu suallarla qarşılaşacaq. Həm etnik çatışmalar olacaq. Qeyd edim, türk hərəkatı sekulyar, demokratik, sivil hərəkatdır. Amma İrandakı bütün digər hərəkatlar silahlı hərəkatlardır. Və biz oturub Azərbaycan cəmiyyəti, bütövlükdə türk milləti, Türkiyə türkləri, İran içərisindəki türklük, biz ciddi-ciddi müzakirə eləməliyik. Bu olayda Orta Doğu siyasətindəki bu dövlətlərin parçalanması və çöküşdən necə çıxmalıyıq, necə etməliyik ki, Azərbaycan türkləri ilə bərabər İranın bütün ərazisində yayılmış türkləri qoruyaq, güclü edək. Necə edək ki, Kürdistan və Böyük Ermənistan yaranmasın? Çünki bu dövlətlərin yaranması Orta Doğuda türk gücünü zəiflətmək məqsədi ilə yaradılır. Mənim bu gün əslində çıxışımda mən həm də İsa bəyə, Sabir bəyə, Arif bəyə, Mir Mahmud bəyə, İlqar bəyə, mediaya, sizlərin hamınıza mən bu sualı ünvanlayıram. SDR-nin çöküşündə erməni hərəkatı gücləndi, bizim ərazilərimizi işğal etdi və biz məğlub çıxdıq. Bugün eyni proses İranda da yaşana bilər. Mərkəzi hökumət zəifləyən kimi silahlı kürd hərəkatı ilə türklər arasında Urmiya bölgəsində qarşı durma yaranacaq. Və biz bilmirik, bu bölgədə dəfələrlə silahlı müharibələr və qarşı durmalar da yaranıb rejim bastırır. Və bugün artıq həm də parslarla türklər arasında çox ciddi bir qarşı durma prosesi var. Artıq əvvəllər heç vaxt biz parslara qarşı mübarizə aparmırdıq. Biz həmişə, mən bunu bütün konferanslarda və yazılarımda qeyd edirəm, son 100 ildə İrandakı türklük bir-biri ilə mübarizə aparırdılar. Türklər iki cinaha bölünmüşdürlər. Vahid İran uğrunda mübarizə aparan mərkəzsi türklər, eyni zamanda mərkəzdən qaçma hərəkatı, Güney Azərbaycan hərəkatı, çevrəçi türklərə, mərkəzsi türklərin qarşıdurması var idi son 100 ildə. Amma bugün artıq mərkəz və çevrə türkləri birləşib, türk kimliyi anlayışı çox sürətlə yayılıb. Bu tarixi yanlışlığımızı atlatmışıq. Amma bugün bizim İran içərisində bu hərəkatımız həm də farslara qarşı bir hərəkatdır. Bunu da qeyd edim. Son sözü deyirəm. Bunu xüsusu qeyd edirəm. Son 10 ildə İran coğrafiyasındakı türk milli hərəkatında çox ciddi bir keyfiyyət dəyişikliyi baş verdi. Düşüncələrdə, kimlik şüurunda, kültür şüurunda, tarix şüurunda. Bu keyfiyyət dəyişikliyi ondan ibarətdir ki, İrandakı türklər Anadolu türkləri ilə özlərini eyni bildilər. Yəni, məhz 500 ildə bizim siyasətimizdə aparıcı xətt Anadolu türklüyü ilə İran türklüyü arasında məzhəb əsas rol oynayırdı. Məzhəb dünya görüşü, şiə dünya görüşü. Amma bugün artıq məzhəb ötəsi türk kimliyinə və millətçiliyinə əsaslanan bir ideoloji və siyasi baxış formalaşıb. Bizim son SDR-in çöküşündən sonra bu coğrafiyada qazandığımız ən böyük nailiyyət budur. Bakı, Təbriz, Ankara birliyi. Və dəyərli izləyicilər, sizlərə məruzəmdə çoxlu suallar ünvanladım. Mən bunu Azərbaycan cəmiyyətinə ünvanlayıram, bütövlükdə türk millətinə ünvanlayıram. Bugün bizim konferansımızda da demək istədiyimiz əsas məsələ buydu. Məndən sonra ikinci məruzəçimiz də var. Çox təşəkkür edirəm məni səbirlə dinlədiyinizə görə. Sağ olun, var olun. Daha sonra mərkəzi İsveçdə yerləşən Güney Azərbaycan Konqresinin sədri Abdullah Əmir Haşimi Cavanşir
Son olaylarda soydaşlarımızın iştirakı, İran hakimiyyətinin son 40 ildə Azərbaycan türkləri və digər xalqların milli hüquqlarına qarşı aqressiv davranışını toplantı iştirakçılarının diqqətinə çatdırıb. Dostlarımın Mir Mahmud bəy, Arif bəy, Sabir müəllim, İsa bəy, Talib bəy, digər hər kəsdək dostlarımı gördüm. Avropadan da sevindi tanışlarımızın, müştərək dostlarımızın salamlarını, sizə çatdırıram. Var olun, sağ olun ki, varsınız bu Güney məsələsini öz növbəzdə hissasiyyət göstərirsiniz. Yasəmən xanımla 30 ildir biz tanışıq, dostluq bir yerdə işləyirik və tamam o aramızda olan mübahisələri də burada titul var da ortaya qoydular. Ancaq Güney məsələsində bu hadisələr necə başlandı, əsasən fikir təmərküz edirək buna və siyasi cəhətlərinə diqqət yetirək. Olan məsələlərə iki məsələsində Yasəmən xanımdan deyim, kişilərin mühabbətdə Muxtar Respublika qurması səbəbi Azərbaycanın, Güney Azərbaycanın bütövlük çərçivəsində idi. Milli hükumət çərçivəsində orada Muxtar Respublika kimi idi. Necə burada Naxçıvan Muxtar Respublika. Onlar başqa, o dövrün, səbələn, o dövrün hökmləri idi. İstəyirəm deyəm ki, torpaq verdik, kimi satqın elədik. Yasəmən xanımın pulları zədə biz qoymalıyıq kənara. Pişəvərin hükuməti Məhəmməd Əmin Rəsulzadənin qurduğu hükumətinin ardıcılıdır, orada quruldu, o da eyni onun modeli o formada. Hər halda, bunları tarixi məsələləri, indi bugünkü olaylar məsələlərə qatışdırdı. Yaxud başqa Türkiyənin məsələsinə. Biz əgər İranda öz hüquqlarımızı əldə edirik, Türkiyə bacarıqlı, çox möhkəm bir dövlətdir, öz hüquqlarını necə əldə edib, qoruyub saxlayacaqdır, o tərif mən Azərbaycanın, Güney Azərbaycanı kimi düşürür məsələ. Yəni, aktual məsələləri gündəmə saxlayaq, siyasi məsələlərini, öz məsələlərimizi gündəmə saxlayaq, özümüzü qoruyub gücləndirməyə, imkanı yaratmağa, dost qazanmağa şərait yaradaq. Başqa bizim türk dövlətlərinin ölkələri də qardaşımızdır, soydaşlarımızdır, dostlarımızdır, təbii ki, onların da məsələlərinə üzərinə qalmayacaq. Birinci məsuliyyət, misal üçün, burada Güney Azərbaycan, Güney Azərbaycanda qəndər 2000 adamların üzərinə düşür. Və ya Şumalda sizin üzərinizə düşür. Filan yerdə, Avropada, filan diasporanın üzərində. Konkret məsuliyyət göstərməliyik, bu konkret də cavab verilmək. Mən istəyirdim, nə qədər vaxt verilmə təşəkkür edilmək, daha aktiv olsa bu üstündən desinlər. Mən ustadların yanında danışıram, çox səhv eləsəm də özürlü sahib. Gülmürdüm də dünənlərin bu məsələni mən xəbərdar etdim. Bilirsiniz, İranda bir cümə keçdi, o qara cümə adlanır. Qara cümə, yəni demək olar ki, heç bir analoğu göstərilməyən dünyada ölkənin internetin bağlayasız və bir həftənin ərzində təbii ki, insanlara şəkər bura paylanırdılar orada. Güllərdən sonra, tutmadan sonra, əzəb-əziyyət işgəncə vermədən sonra başqa bir şey yoxdur və heç bir xəbərin də imkanı yoxdur. Xaricə yayılsın və hələ də biz bilmirik ki, içəridə nə qədər öldürüldü, nə qədər həbs olundu, kimlər, səbəblər nə idi, şüarlar nə idi, harada çoxlu olmuşdu, harada az olmuşdu. Onun üçün bugün bu məsələni analiz etməkdə təbii ki, çox səhvlər edə bilərik biz, yəni faktlar əsasında biz deməliyik. Amma əsas fakt nədən ibarət? Əsas fakt ondan ibarətdir ki, bir həftə orada tutulu, furunu, yüzdən artıq şəhərlərdə xalqın etirazı meydana gəldi. Bu danılmaz. İnternetin kəsilməsi bu danılmaz. Ümid Partiyası İcra Aparatının rəhbəri politoloq Talih Əliyev isə İrandakı prosesin dinamikası və mümkün ssenarilər haqqında məruzə edib. Bunlar müəyyənləşdirəcəkdir. Amma mən istərdim ki, biz buradan yəni qeydlərimi keçməmişdən öncə iki məsələni nəzərdə saxlamaq istəyirəm. Təbii burada kifayət qədər məlumatlı və bu proseslərdən gelişini izləyən, ona müəyyən qədər də cəmiyyətin üstünü şərh edən təhlillər bizim siyasətçilərimiz, siyasi ekspertlərimizə yerləşirdik. Bugün dünyada yeni dünya düzəni formalaşır. Və bu yeni dünya düzəninin də ən ciddi dəyişikliklərə uğrayacaq bölgələrdən biri Yaxın Şərqdir. Yaxın Şərqdə də demək olar ki, o böyük geosiyasi güclərin formalaşdırmaq istədiyi geosiyasi yenilikləri əngəlləyən dövlət İslam Respublikasıdır. Bugün
İslam Respublikasında baş verən hadisələr onun hərəkətlərinə olan adekvat münasibətdir. İslam Respublikası qapalı rejim olduğundan və burada da məndən öncə də qeyd edildi, son günlərdə hadisələrin baş verdiyi ərəfədə internetin kəsilməsi ilə biz ölkə içərisində baş verən proseslərdən məlumatsızıq. Amma yenə qeyd edirəm, mən qeydlərim üzərindən öz çıxışımı yığcam formada nəzərinizə çatdırmaq istəyirəm. Baş verən proseslər bu ölkənin xüsusilə də yaxın şərqdə, Yəməndə, İraqda, Suriyada, Livanda, Pələstində, Əfqanistanda və burada da çox haqlı olaraq ifadə olundu, Azərbaycanda və Gürcüstanda. Bir sözlə, bütün Şiyə mənsublu coğrafiyanın hər birində bu ölkənin patronajlığının, bu ölkənin siyasi ağırlığının təmin olunması üçün həyata keçirilən siyasətlərə əks olan güclərin, Amerika Birləşmiş Ştatları başda olmaqla yaxın şərqdə İsrailin, Ərəb dünyasının əks reaksiyasıdır. Bu ölkəni vadar edə bildilər ki, bu ölkə SSR-nin zamanında etdiyi səhvləri təkrarlasın. Yəni, sürətlə silahlanmaya cəlb edə bildilər bu ölkəni, eyni zamanda da harada ki, istər Yəməndəki husilər olsun, istər Livanda olsun, Suriyada olsun, İraqda olsun, demək olar ki, bu ölkənin əskərləri döyüşür, bu ölkə xalqının vergilərindən, bu ölkənin təbii sərvətlərindən əldə olunan gəlirlər, bu ölkənin regional geosiyasi maraqlarının gerçəkləşməsi üçün xəstələnməyə yönəlir. Və nəticədə haqlı olaraq xalqda ciddi etirazlar yarandı. Hər biriniz çox yaxşı xatırlayırsınız ki, 2017-ci ilin dekabr və 2018-ci ilin qış yaz aylarında bu ölkənin demək olar ki, bütün ostanlarında davamlı olaraq etiraz aksiyaları başladı və xalqın da tələbi bir idi. Niyə bizim övladlar gedib Suriyada, İraqda şəhid olmalıdır? Niyə bizim sərvətlərimiz bu ölkələrdə silah alınmasına və bu insanlara, bu ölkənin xalqlarına xərclənməlidir? Təbii ki, bax, bütün bu problemlər bu günlərin bu ölkədə baş verən benzin üsyanının əsas alovlanmasının səbəbi oldu. Dəyərli masaya onlayn qatılan Ankara Universitetinin professoru, tarix elmləri doktoru Nəsim Nəsibli isə bildirib ki, güneydəki siyasi dəyişikliklər oradakı soydaşlarımızın öz iradəsi ilə gerçəkləşəcək. Quzey Azərbaycanda isə İrandakı soydaşlarımızın durğuna dövlət dəstəyi olmasa da, ictimai dəstək də qənaətbəxş deyil. Milli hərəkatın fəlsəfəsi hazırlanmalıdır, əxlaq kodeksi hazırlanmalıdır, eyni zamanda siyasi birliklərin internet məktəbi açılmalıdır. İran zindanlarındakı milli fəalların ailəsinə yardım edilməlidir. Quzey Azərbaycandan, Bakıdan gələn yardım və dəstəklər Güney Azərbaycana böyük mənəvi güc verir. Daha sonra Vətəndaş Əmrəliyi Partiyasının sədri Sabir Rüstəmxanlı qeyd edib ki, Amerikanın İran siyasətində əsas dəstək kürdlərə verilir və bu da İran türklərinin, eləcə də Türkiyənin milli maraqlarına ziddir. Amerika İraqdakı, Suriyadakı fəlakət və dağıntıları İranda da təkrar etsə, bizim milli hərəkat bundan heç dən qazanmayacaq. Eyni zamanda İran rejimi İrandakı xalqların hüquqlarını pozur və onları farslaşdırmağa cəhd edir. Bu da sərt siyasətdir. Biz İranda öz soydaşlarımıza sahib çıxıb onları dəstəkləməliyik. Bütün xalqları böyük fəlakət gözləyir. Ona görə istər-istəməz öz millətimizin taleyini nə qədər, bütövlüyünü nə qədər istəsək də, bu cür faktiki olaraq böyük faciələrdən yanılmaq üçün İranın parçalanmağı istəmir. Ziddiyyət burasındadır. Ona görə də demokratik qüvvələr və İranın, İrandakı xalqların o mübarizəsi gəlib bir yerdə ilişir. Bir yerdə ilişir. Mən dünyanın müxtəlif ölkələrində İranın müxtəlif xalqları liderlərindən görüşmüşəm. Ərəblərin liderlərindən, Beluzların liderlərindən görüşmüşəm. Çünki bunların birliyi olmasa İranda heç nəyə nail olmaq olmaz. Sonra hətta müsahidən xalqın 80 min nəfərdir kongresində Parisdə iştirak eləmişəm. Xalq müsahidlərinin İranın ən böyük müxalifətidir. 15-16 Amerika Kongresinin mədini iştirak elədiyi bir məclis. Yəni, onların da liderləri, Azərbaycanlı da xanım Məryəm Rəcəli, onunla da söhbət eləmişik. Yəni, bunlar bu dəqiqə bütün bu proseslər elə bir yerə gəlib ki, həm deyək ki, bu işin xeyrini görürsən, həm də onun inkişafını istəmişsən. Və bu dəqiqə vəziyyət belədir. Dəyərli masada Müsavat Partiyasının başqanı Arif Hacılı, Real Partiyasının sədri İlqar Məmmədov, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri müavini Ədalət Yusub, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Seymur Həzi, Azərbaycan Milli İstiqlal Partiyası sədrinin müavini Əli Orucuq, Milliyyətçi Gənclər Təşkilatının təmsilçisi Gündüz Sadıqov, tanınmış jurnalist Xaliq Bahadır,
Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər, Dağaq təmsilçisi Limonət Əmrahlı, Qarabağ qalıcısı Habil Şirinov, Cumhuriyyət Varisləri İctimai Birliyinin sədri Aşif Cəfərzadə, Demokratik Dəyişikliklər Platforması İctimai Birliyinin sədri Əli Mustafayev, tanınmış politologlar Xaqani Cəfərli, İlham İsmail, Nəsimin Məmmədli, tarixçi alim Qələndər Muxtarlı və başqaları İranda baş verən olaylarla bağlı cəmiyyətimizin ictimai-siyasi çevrələri nə etməli olduğu haqqında düşüncələrini paylaşıblar. İranın genəlində sekülər demokratik bir dövlətin qurulmasından tutmuş muxtariyyət və istiqlala qədər müxtəlif strategiyalar hazırlanıb, bu strategiyalar mövcuddur. Ancaq bu məsələlərdən Azərbaycan kənarda qalmamalıdır, çünki bütün dünya azərbaycanlılarının yalnız bir dövləti var, bu Azərbaycan dövlətidir və Azərbaycan dövlətinin borcudur ki, bu məsələlərdə diqqətli olsun. Hətta İran ərazisində bir azərbaycanlı yaşamasaydı belə, Azərbaycan dövləti orada gedən prosesləri diqqətdə saxlamağa borcludur, çünki İran Azərbaycana borcu dövlətdir. Və orada gedən proseslər mahiyyət etibarilə Azərbaycanı, bütün dünya azərbaycanlılarını, o cümlədən Şimali Azərbaycanı, o cümlədən Qarabağı da xilas edə bilər və burada deyildiyi kimi bu kataklizmlər Azərbaycana ağır zərbələr də vura bilər. Ona görə təbii ki, bizim məsələlərə hazır olmalıyıq. Ona görə İranda hər hansı bir hadisələr baş verəndə, Cənubi Azərbaycanda hansısa aksiyalar olanda yox, daim bu məsələləri diqqətdə saxlamalıyıq və daim bu məsələni Azərbaycanın, Şimali Azərbaycanın iç işlərini necə diqqətdə saxlayırıqsa, Cənubi Azərbaycanın iç işlərində o şəkildə bütün siyasi qüvvələr diqqətdə saxlamalıdır. İlk növbədə hesab edirəm ki, məsələn, bugün Köpəcəzənin keçirtməyə cəhd göstərdiyi piket təqdir olunmalıdır və eyni zamanda orada güc tətbiq olunması pislənməlidir, bu məsələlərə münasibət bildirilməlidir. Xatırladıram ki, Müsavat Partiyası da Ermənistan və İran birlikdə silah istehsal etməsi ilə bağlı məlumatlar yayılanda belə bir piket keçirtməyə cəhd göstərmişdi. Onda da heç biz İran səfirliyinə yaxınlaşmağımıza imkan vermədilər və 20-yə yaxın fəalımız həbs olunmuşdu. Yəni, bu məsələlərlə bağlı daim məsələləri gündəlikdə saxlamaq, orada hədəflərimizə uyğun proseslərə münasibət bildirmək lazımdır. İran haqqında və İranla bağlı, İran nüvə proqramı ilə bağlı bir saziş imzalanmışdı. Bilirsiniz bunları, aprelin ikisində deyəsən. Onun adı hərtərəfli birgə fəaliyyət planı idi. Bu hərtərəfli birgə fəaliyyət planı 2018-ci ildə, il yarım bundan öncə ciddi problemlərlə üzləşdi. Ona görə ki, Birləşmiş Ştatların yeni prezidenti Donald Trump həmin sazişdən Amerikanın çıxdığını bəyan elədi. Və bundan sonra bir xeyli ölkələr, Avropa ölkələri, Rusiya, Yaponiya, digər ölkələr cəhd elədilər ki, həmin hər tərəfli bir digər fəaliyyət planı qorunsun. Onun mövcud olmaması İranla başqa ölkələrin müharibəyə girməsi ehtimalını xeyli artırır. Cəmi bir il bundan qabaq mənim ən böyük ehtiyat elədiyim və ən çox narahat olduğum məsələ, məsələn, dilə də gətirirdim onu, ondan ibarət idi ki, qısa zamanda İranla Birləşmiş Ştatlar arasında müharibə başlayıb. Lakin həmin o müharibənin, belə deyək də, rəmzlərinə çevrilmiş iki insanın taleyinə indi baxaq. Donald Trump impeachment proseduru altındadır və demək olar ki, əlbəttə bağlıdır. Hər hansı bir ciddi fəaliyyətə keçə bilmir bu sahədə. İki gün öncə isə Benjamin Netanyahu-ya qarşı cinayət işi açıldı və o hal-hazırda həbsdə üz-üzədir. Demək olar ki, birgə hərtərəfli fəaliyyət planının dağılmasına rəvac vermiş iki nəfər insan hal-hazırda bloklanmış vəziyyətlər, əl-qolları bağlanmış vəziyyətlər. Eyni zamanda belə bir fikir təbliğ olunurdu ki, İrana qarşı hər hansı bir iş görmək lazım deyil, hərbi iş görmək lazım deyil, hərbi müdaxilə lazım deyil. İran özü daxildən kifayət qədər dinamik bir ölkədir və orada dinamik proseslər baş verir və o dinamik proseslər nəticəsində ölkədə ciddi dəyişikliklər baş verir. Bunun da təzahürünü indi biz görürük.
Yəni, məndə belə bir təsir, demirəm ki, bunlar hamısı bir növ idarə olunur, amma belə bir təsirat yaranır ki, bu proseslər hamısı faktiki olaraq İranla, İranla hər hansı bir ölkənin müharibəsinin qarşısının alınması üçün həyata keçirilir. Trump'ın impeachmenti, Benjamin Netanyahu'nun deməli, ittihamla üzləşməsi, üstə gəl İranda benzin iqtisadi mövzuda, sırf iqtisadi mövzuda toqquşmaların baş verməsindir. Biz danışırıq ki, Cənubi Azərbaycan türkləri haqqında əlbəttə onların haqları pozulur. Əlbəttə onların məktəb, universitet, təhsil, söz azadlığı, özünü idarə etmə haqları geniş pozulur və bunlar hamısı uzun müddət Azərbaycan cəmiyyətində danışılır. Lakin gəlin özümüzdən soruşaq, o insanlar benzin etirazına çıxanda fərqləndirirlər və bir-birini ki, mən farsam, sən türksən. Az olur belə bunlar. Al olsa da az olur. Yəni bu əslində bu cür iqtisadi demək mövzuda toqquşmanın baş verməsi əslində o millətləri, o etnosları, türk və farsları demək olar İran cəmiyyətində birləşdirən konflikt, birləşdirir. Yəni münaqişələr var ki, birləşdirir, münaqişələr var ki, bölür tərəfləri. Bu baxımdan hələ ki biz deyə bilmərik ki, İranda baş verən etirazlar siyasi, milli, etnik zəmində prosesləri sürətləndirir və ya sürətləndirmə potensialına malikdir. Amma hər halda azərbaycanlıların İranda haqlarının pozulması məsələsində biz diqqət mərkəzində saxlamalıyıq. Bundan sonra da özlərinin seçdiyi qaydada, yəni İran İslam Cümhuriyyətinin, İran Cümhuriyyətinin tərkibində mi və ya onun tərkibindən kənarda hər hansı müqəddərat özlərinə seçəcəklərsə biz ona hörmətlə və çox isti münasibət göstərməliyik. Amma bunların hamısının hal-hazırda mən düşünürəm benzin protestləri ilə əlaqəsi zəifdir. Bu mövzuların əlaqəsi hal-hazırda zəifdir. Necə olacaq onu deyə bilmərəm. Əsas motiv isə mən düşünürəm ki, kimsə dünyada, Avropa ölkələri və digərləri tərtərəfli birgə fəaliyyət planını qorumaq istəyir və bu qorunma cəhdləri məncə kifayət qədər aydın özünü bir özə verir bu salam sələrdə. Təşəkkür edirəm. İlk təşəkkür edirəm ki, təşəkkür edirəm ki, başqırım hasilərin mahiyyəti təbii ki, sosial problemlər qədərindən yaranmış hadisələr, siyasi müstəqil istəyir. Və burada müzakirə olunan məsələ bizim bu proseslərə hansı formada əstəyir və yaxdan daxil etməyimizlə bağlıdır. Cənubdan gələn səslər bizdən yalnız və yalnız informasiya mübadiləsi aparmaq istəyir tələbdir. Televiziyamızdan, hakimiyyətimizdən, siyasi partilarımızdan, vətəndaş cəmiyyət nümayəndələrindən yalnız tələb olunmalıdır. Təbii ki, oradakı siyasi proseslərin onun xarakterinə oradakı təşkilatlar və xalq özü istiqamət edir. Bizdən asılı olmalı yalnız deyilir. İnformasiya blokadasının İran ətrafında yarmanı çalışalım. Yalnız və yalnız. Bu istiqamətdən bizə burada olacaq. Təşəkkür edirəm. Şübhəsiz ki, Güney məsələsi uzun illərdir. Mənim 70-li illərindən qədər vaxtdan Azərbaycanın ən mühüm məsələlərindən biridir. Hər zaman xalq cəhətləsinin əsas sənədlərində də Güney ilə bağlı çox mühüm prinsiplər özərsini tapırız. Təbii ki, bundan bağlı çox uzun danışmağa dəyməz, ancaq biz praktik olaraq nə edə bilərik? Əsas suallar budur. Birincisi, bilməyiniz vacibdir, bir çoxlarımız da bilirik ki, Azərbaycan Hökuməti Dövlət Daşınmalar Komitəsi Güneydən Azərbaycana gələn mühacirlərə verdiyi sənədlə Güney Azərbaycanlısı bir telefon nömrəsi ala bilmir, telefon kartı ala bilmir. Bu qədər etibarsız bir sənəddir. Yəni, o sənədi kiməsə versəz burada gedib heç bir iş görə bilməz. Yəni, özünün kimliyini sübut eləmək üçün hətta sənədin üstündə şəkil olunurdu. Axırıncı illərdə mən bilmirəm, o dəyişik formatı yoxsa yox. Hətta sənədin üstündə adamın şəkli belə olunurdu, bilinsin ki, bu sənəd kimə təqdim olunur. Yəni, Azərbaycan hökuməti bu qədər biganədir bu məsələyə və kobud ifadə edilsə, çox vecsiz yanaşır. Bu münasibət üçün belə dəyişməlidir. Azərbaycanlıların yeganə dövləti olan Azərbaycan dövləti bu məsələyə münasibətini köklü dəyişməlidir və Güney Azərbaycanlıları çətin vəziyyətdə qoymamalıdır. Digər partiyaların rəhbərlərinin çıxışlarında İqar bəyin çox bir fikri bizim üçün biz də onu dəstəkləyirik ki, güneydəki məsələlərdə onların seçimi bizim üçün önəmlidir. Orada qalmaq istəyir, müstəqil olmaq istəyir, federativ olmaq istəyir, önəmlidir.
Arif bəyin də fikri önəmlidir bizim üçün. Ki, bildirir ki, hər bir halda biz məsələn gündəmi saxlamalıq və mütləq dəstəyimizi əsirgəməli. İstər orada cüməkli olsun, olmasın. Seymur bəyin fikirlərinə xüsusi dəstək verirəm. Bəli, basit qrupları var. Basit qrupları Azərbaycan artıq qısqazı alıbdır. İqdırda, Qarsda, Borçalıda, Dərbənddə bizə gələn məlumatları, orada olan fəaliyyətləri bir köşmətdə görürük. Bu proseslər hamısı İranın bütünlüyünə xidmət edən prosesdir. Sizin bu fikrinizdə nəzəriyyə ilə reallığı xahiş edirəm ayrı. Nəzəriyyəyə görə orada bir türk sülaləsi olub, bəli səfəri olub, əşub, artıq bunlar bitir. Heç bir səfərdən əşardan sağ qalan da yoxdur. Amma faktiki orada 3 türk nüfuzu var ki, biz onlar üzərindən real siyasət danışa bilərik. Türklər, Qaşqaylar və Xorasan türkləri. Qalanların nüfusu aşağıdır. Onların dominant effekti yoxdur. Kürdlərə gəlincəsə kürdlərin də sayı çoxdur. Onları da tanımalıyıq. Görməliyik hardalılar, necədirlər, nə fikirlər, qarşılıq məsələyik. Amma biz onları yox saya bilmərik. Onlar da düşmən məsələsində ermənilərdəki məsələnin eynisi ki, yer ortalda bir dövlət salınmasıdır. Amma siz dediniz 3 məsələ. Federativliyi dəstəkləyənlə, İran bütünlüyü dəstəkləyənlə Türkiyə maraqları üst-üstə düşür. Bu bizə uyğun gəlir. İstiqlaliyyəti dəstəkləyənlə Türkiyə maraqları Molla siyasətləri üstünə düşür. Mən bir qısa xatırlatma vermək istəyirəm. 2006-cı il yadınızdadır. O vaxtı İranın eyni adlı bir rəsmi məhv orqanında türlər təhqir olmuşdur. Və həmin təhqirdən sonra Güneydə çox ciddi proseslər başladı, Milli Oyanış hərəkəti gücləndi. Hətta vəziyyət o yerə çatdı ki, Əhməd Nizad Təbrizə gedib bozqun işarəsi göstərdi, insanları sakitləşdirməyə çalışdı. Yəni, bu cür proseslər İranda zaman-zaman olubdur. 5-6 bundan qabaq yenə də yeni itirazlar oldu İranda. Yenə də insan tələfatı baş verdi, amma qərbin marağı oldu. Yəni, qərbin maraq dairəsində düşməli bu hadisə. 2006-cı ildə ABŞ Dövlət Departamentinin rəsmisinin, yüksək səviyyəli rəsmisinin İtibar bəylə görüşü oldu. Mən o görüşdə iştirak edirdim. İtibar bəy ona bir sual verdi ki, sizin İranla baxışlarınızı bilmək istəyərdik. Açıq dedi ki, biz İranda İranın parçalanmasını yox, rejimin dəyişməsi istəyirik. Yəni, qərbin bugün gündəmində İranın parçalanması yoxdur və bugün onların gündəmində əsas erməni məsələsi var, kürt məsələsi var, amma Azərbaycan türkü, türk məsələsi yoxdur. Biz ümidləndik İraqda gedən prosesləri ki, orada yaşayan 100 minlərlə Azərbaycanlı türk soydaşlarımız istiqlalına qoşacaq, Səddam Hüseynin zülmündən azad olunacaq. Amma gördü sonraki proseslər PKK-nın təsiri altına düşdü. Orada etnik təmizlənmə baş verir. Bugün də Kərkük, Mosul, Tirafar faktiki olaraq türk bölgəsi sayılır. Əvvəli baş verən informasiyaları aldım. Yəni, mən şəxsən İranda baş verənlər bağlı müddətlər tam belə deyil. Hansı bölgədə olmalıdır. Mən düşünürəm ki, biz çox şeylərin çox gecikirik. Bugün İran'a biz ümumiyyətlə uzun müddətli perspektiv üçün Azərbaycanlıların, yalnız Azərbaycanlı yaşayanların, ümumiyyətlə dünyada yaşayan soydaşlarımızın hüquqlarını müdafiə etmək üçün nə etməliyik? Yəni, bugün bu Cənubi Azərbaycanda baş verir, başqa ölkələrdə baş verir və daim olaraq Osmanlı imperiyasının çöküşündən sonra biz türklərin dünyada sıxışdırılmasını şahidiyik və gündən görə daha da sıxlaşır bu proseslər. Mən hesab edirəm ki, biz başqalarını qınamaqdan daha çox Azərbaycan cəmiyyəti olaraq, Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar, ictimai təşkilatlar, qeyri hökumət təşkilatları, xüsusilə gənclər təşkilatları nəyisə hansısa bir koordinasiya yaratmaq. Biz bu koordinasiya mərkəzində həm informasiyanın yayılması üçün bir çox işlər görməliyik, əlaqələr qurmalıyıq, əlaqələr sıxlaşdırmalıyıq. Dünyada yaşayan Azərbaycanlılar özlərinin hansısa bir mədəni, mənəvi mərkəzin olduğunu dərk eləməlidirlər və inanmalıdırlar, arxayın olmalıdırlar. Düzdür, bugünə qədər bir çox təşkilatlar yaradılıb, olub, hörmətli sahib mənim yetir deyirsən, onun da yəni, bu sahədə əməyi var, biz bunları şahidiyik. Amma bugünkü tələblərə cavab vermir. Biz bugün dünya Azərbaycanlılarını, dünyaya səfirlənmiş Azərbaycanlıları sahibsiz görürük. Böyük bir yaxınlaşma yaranacaqdır. Onların hamısının qarşısını aldılar, nə qədər ürkdü ora verdilər, nə qədər qaçdı. Mənim tanıdığım adamlar var indi, Kanada'da yaşayırlar, Finlandiyada yaşayırlar, qorxudan buradan qaçdılar.
ne eləməliyik? Tələbəli illərində Güney Azərbaycan hərəkatına uğraşmışam buna, bütövləşmə. Mən düşünürəm, indi bugün o aktual deyil. Aktual deyil, ona görə də biz Güney Azərbaycanla, Azərbaycanın bütövlüyündən, bütövləşməklə daha çox nə ilə uğraşmalıyıq? Bölgə türklərin ayıltmaqla, bölgə türklərin oyatmaqla. Niyə görə belə deyirəm? Bugün bölgədə oyun oynayan üç dövlət var, aparcı dövlət var. Amerikadır, İngiltərədir, İsraildir. Onların planı var. Başlı olaraq Anglo-Saks Birliyinin planıdır. Əslində 100 ildən bəri gerçəkləşdirilən planıdır. Burada üç dövlət projesi var. Böyük Ermənistan, Böyük İsrail, Böyük Kürdistan. Üçünün də nələri varsa hamısını yararlandırırlar, hamısına pul verirlər, hər şey verirlər. Ortada silahsız qalan, yaraqsız qalan, pulsuz qalan biz türklərik. Azərbaycandan tutmuş Suriyacan, İraqacan, eləcə də Xorasanacan. Bugün biz tarix boyu Azərbaycan türkləri dünya türklərinin öncülü olurlar intellekt baxımından. Bugün biz yalnız Azərbaycanın qayğıları ilə yaşamamalıyıq. Bugün biz bütün bölgə türklüyünün qayğıları ilə yanaşmalıyıq. İnanın, yaşamalıyıq. Belə yaşamasa, belə çalışmasa, ucuzacıyıq. Tədbirə görə təşəkkür edirəm dəvətə görə də. Çox önəmli mərzələr eşitdik və çox maraqlı çıxışlar eşitdik. Demək ki, bütün mərzələrdə və çıxışlarda deyilən fikirlərin 80%-dən razı olub, artıq 5-10%-dən razı olmamaq uyğunuz yəqin ki var. Amma elə təkcə razılaşmadığımız məqamları sadalamağa başlasaq, bu 3 dəqiqə çoxdan bitmiş olacaq. Ona görə də qısaca kimi yanaşmanı bildirmək istəyirəm ki, Milli Sədri Üçüncə Mərkəzi bu mövzuları daimi gündəmdə saxlayan qurumlardan biridir. Yəni bizim üçün, NSDM üçün əsas mövzulardan biri Güney Azərbaycan, Bütöv Azərbaycan istiqamətindəki mövzulardır. Və indi yaranmış böhran, İranda ciddi bir böhran dövlətlə və təzahür edibdir. Bu çox ciddi böhrandır. Bunun sosial tərəfləri var, iqtisadi tərəfləri var, siyasi tərəfləri var, beynəlxalq tərəfləri var. Bizim üçün milli maraq tərəfləri var. Çox hər tərəfli bir böhrandır. Hər bir böhran kimi bu böhranda təhlükələr yaradır və imkanlar yaradır. Və aydın məsələdir ki, özünə hörmət edən toplum, özünə hörmət edən siyasi qurum və birlik, şəxs, dövlət o təhlükələri qarşına almaq və imkanlardan yararlanmaq var da düşünməlidir. Mən hesab edirəm ki, bunun üçün də biraz janrları düzgün müəyyənləşdirmək lazımdır. Yəni, bugün burada çox gözəl çıxışlar edildi. Sən mərzəçimizə mən təşəkkür edirəm. Yasin Atan'dan bir sıra ciddi iktibarlarımız olsa da o yanaşması mən hər zaman bəyənirəm. Bu məsələlərə çox konseptual yanaşmaq cəhdi, çox yüksək qiymətləndirirəm. Sadəcə, janr, vahid bir janr olmalıdır. Burada, yəni, eləyə biləcəyimiz əsas şey etdik, çox yaxşı. Bu mesajımız Azərbaycan cəmiyyətində İranda yaşayan milyonlarla, türkümüzdə də və bu mövzularla maraqlanan bütün tərəflərə də mesajımız getdi ki, Azərbaycan xalqı, Azərbaycan toplumu bu məsələlərə narahat, bu məsələlərlə bağlı haqlı söz demək gücü var və biz bu sözü deməyə çalışırıq. Bu mesaj getdi, bu çox gözəldir. Amma burada o qədər dağınıq şəkildə, çox müdrik fikirlər o qədər dağınıq şəkildə təqdim olunur ki, bu mesajı konkretləşdirmək çox çətindir. Məsələ üçün, nədən bu cür gözəl bir tədbiri təşkil edir, yəni dostlarımız bir sənəd hazırlayıb, o sənədin layihəsini bizim qarşımıza qoymurlar. Hətta bura dəvət edəndə bir gün, iki gün əvvəlcədən göndərmirlər ki, oturub baxaq, fikirləşək, o sənəd daha da təkmilləşdirməsini düşünək və sonra da həmin sənədi bugünkü toplantı adından təqdim edir. O zaman bizim mesajımız indikindən qat-qat güclü olar, təsirli olar və sonra da növbətdə və addım atanda nəvaş deyir ki, bu variant. Bir nəfərin bugün Yasəmən Qaraqoyunun simasında fəaliyyət göstərməsinə baxmayaraq, Bütöv Azərbaycan Birliyinin nə qədər əhatəli olsa və ən qədər üzvləri və rəhbərliyi olsa da bugün onun fəaliyyəti yoxdur. Yer gəlmişkən 1992-93-cü ildə və sonra 95-96-cı illərdə də, bugünkü bu məlumat üçün deyirəm, sizin bildiyiniz, hətta Latın qrafikalı əlifbanı da nəşr edib Bakıda və Təbrizə kütləvi şəkildə göndərilməsi vardır. Burada xəbəri olanlar var. Sonraki başqa ədəbiyyatları da və s. Bugün indi bunu da davam etdirirlər, sağ olsunlar. Mən Güney Azərbaycanda baş verənlə bağlı, xüsusilə də Türk dünyasında baş verənlərlə bağlı, yenə də Elçi bəydən bir sitat gətirmək istəyirəm ki, Əlfəz bəy,
Sabalan Dağı haqqında yazılmış məşhur kitaba baxanda deyəndə ki, buna bir iki söz deyəcəm. Mən o kitabı 7 səhifəsində ələş-beləş elədim və xeyli qeydlər elədim. Dedi, sən neyin edirsən ki, bu kitaba Sabalan haqqında danışan müəlliflərin kimin nə yazmasını nasıl olmayaq? Onun haqqında deməlisən ki, tənqid edəməməlisən, deməlisən filan müəllif belə deyil, filan mənbədə belə məsələlər var. Filan şairin dediyinə görə belədir, Səadət qibləsi Sabalan Dağı, məsələn, Xaqani belə yazır. Amma siz deyirsiniz başqa cür, qətiyyən tənqid eləmək olmaz. Məncə Azərbaycan bütövlüyü ilə bağlı, türklüyü ilə bağlı, xüsusilə Güneydə baş verənlərlə bağlı, burada nə qədər hətta bir-birinin əksinə olan fikirlər olsa belə, mən onu doğru sayıram və onların heç birisini tənqid eləmək niyyətində deyiləm. Kim nə miqdar olsa, əhli neylər ol miqdar söz. Hər kəs öz bildiyini, öz başa düşdüyünü deyir və çox normaldır. İndi deyin, nə etməliyik? Qəşbər zamanı təqib olunan, öldürülən bütün insanların hüquqlarını müdafiə etmək lazımdır. İnsan haqlarının sərhəddi yoxdur. Və İranın da, o cümlədə Cənub Azərbaycan hüquqlarını da düşünür ki, yəni, xilası demokratiyadandır, azadlıqlardır. Orada da aydın məsələdir ki, hansı qoyumun daha güclüdürsə, daha üstündürsə, daha fəalsa, daha faksionardırsa, o da öz köpəsini verəcək nə olur. Məncə bu baxımdan orada bu sənəmdə, oradakı bütün insanlar bunları müdafiə etmək və rejimi o repressiyalardan çəkinməyə çağırmaq lazımdır. Bu üçün qaldı konkret Azərbaycan dövlətinin məsələyə münasibəti, yaxud da digər dövlətlərin münasibəti. Bir şey unutmayaq da, Sovetlər dağılanda ən zəif vəziyyətdə olanlardan biri Azərbaycan idi. Nə baş verirdi? Sadəcə olaraq ölkə təşkilatlanmamışdı, siyasiləşməmişdi, silahlanmamışdı, amma həmin dövrdə, həmin dövrə qədər ermənilər, bu da götürək, konkret öz nümunəmizdən, kifayət qədər silahlanmışdı, təşkilatlanmışdı, mütəşəkkil idi. Arada deyirik ki, bu bir xalq deyil, bir təşkilat idi, buna deyirik. Və bugün də əslində yeni proses İranda baş verir. Azərbaycanda yaşayan insanlar, bizim kütlər, başqa Xosrov bəy Sultanovun ərazi olan bu Zəngəzur, Göyçən o mahalından, o bizim kütlər bambaşqa hansı ki ermənilərə sinə gəlirlər. Kürt məsələsi bir qıraldı, o bir məsələlərə o qədər toxunur ki, hamısını belə bir-iki dəqiqə izah etmək olmaz. Bir dənə demək istəyirəm ki, İsa bəyin dediyi, tamamilə bütün çıxışı mən razıyam və o hesab etmək olar ki, mənim elə fikrim idi, onu deməyəm. Biz indi Güneylə də birləşərdik bəlkə. Bunun qarşısı sürətlə aldı və bugün hakimiyyəti PKK tam Azərbaycanda əlinə aldı. Bugünləri bunu deməyə cəsarətimiz çatmır, mən sizə deyirəm. Abdülbari Gözəl İran yezdi kürd idi, Suriyadan yezdi kürdlər qaçanda yuxarıdan onlara yemək atırdı və türkmənlərə nə atmadılar, Mosul Kərkükdə. Yəni bizim ən böyük gəldi Amerika, müharibəni satdılar, bir gün İraq uduzdu, Mosul Kərkükdə etdi, bugünlər Bərzani orada hərəkət edir. Bir dəfə müsabat qəssəyə çıxmışdı, Bərzani, Tərəmani, Şamil əskəri o şəkildə. Yəni söhbəti nədə gedir? Bugünlər bizim üçün ən böyük fəlakət, bugün Azərbaycanda da. Biz burada danışırıq, biz danışdıq, danışmadıq. Rövnək döyüşündədir, bəylər döyüşündədir. Bugünləri türk deyəndə ağız büzülür. Biz türklərik, biz adımızı bilməliyik. Biz qorxmalı qorxmalı deyirik. Bugün 800 milyona İraqda Abdülbari Gözəl bank iktirir. Baxdı 4 günlər, ailə ilə bir yerdə. Yaxşı, bunu demək, sadəcə olaraq ölməm belə axmalıdır. Hədəf alınması onu göstərir ki, İranda baş verən hadisələr çox böyük hadisələrin qaranquşudur, xəbərçisidir. İranda baş verən hadisələrin kökündə çox böyük iqtisadi problemlər var. Arif bəy Əl-Zunlu dedi, İranın dövlət büdcəsinin çox böyük kəsiri var və o böyük büdcə kəsirinin hansıdır? Və sakitlər hesabına bağlanması böyük sual altındadır. Yəni, günü burada bir fikir səslənir. Güneyin quzey yeri olmaq ki, güney oradan bir nümunə gözlədir.
biz çalışmalıyıq birinci növbədə bir müstəqil dövlət olaraq, Azərbaycan dövləti olaraq burada o qədər, bax o bütün birinci torpağımızı işğaldan azad eləməliyik Qarabağdan, demokratik bir dövlət qurmalıyıq, demokratik bir cəmiyyət yaratmalıyıq, demokratik idarə etmişləri yaratmalıyıq ki, Güneyli bizə baxsın, nümunə götürsün və hərəkət eləsin. Deməli, bizim buradakı iştirak edənlərin əsas hədəfləri yenə də quzey olmalıdır. Çünki biz müstəqillik, müstəqil dövlətin bütün bəlaları nədirsə onlardan xilas olmalıyıq, onlara nümunə göstərməliyik. Ondan sonra yenə də əməlimizi, işimizi, tarixi gedən proseslərdən asılı olaraq bir-birimizə yardımımızı, köməyimizi eləməliyik. Və çox istərdik ki, bizim indiki bu proseslərimizdə ən birinci də Qarabağın işğaldan azad olmasında güneylilər də bizə kifayət dərəcədə dəstək versinlər. Mən yenə deyirəm, biz nümunə olmalıyıq, Quzey nümunə olmalıdır, Güney də ona baxıb inkişaf eləməlidir və gələcəkdə də müstəqil olmalıdır. Azərbaycanda bugün hakimiyyətin mənbəyi xalq ola bilmədi. Yəni bu konstitusiyada təsbit olunsa da faktiki olaraq mümkün deyil, hələ ki mövcud deyil. Deyilsə, deməli, biz xalqın maraqları ilə bu məsələyə yanaşmamızda ciddi problem var. Azərbaycan rəsmi hakimiyyəti faktiki olaraq Rusiyanın təsirlərindən çəkinərək bu istiqamətdə İranla bağlı heç bir addıma dəstək verə bilməz, verməyəcək. Bunun simptomları aydındır. Çünki Qərbin Azərbaycana girməsi ilə bağlı son dövrdə xüsusilə mən bunu çox ciddi qaynaqlardan da aldığım məlumatlar əsasında bilirəm. Rusiya özü çox maraqlıdır ki, İran Azərbaycanın ideoloji baxımından möhkəmlənsin. Çünki Rusiyanın özünün cənubunda olan müsəlmanlarla demək, İranın ideoloji təbliğatının bir ziddiyyətləri var. Ona görə burada onun möhkəmlənməsi üçün müəyyən addımlar atır. Gürcüstan da bunu edir, Rusiyanın özündə bunu edir. Və bizim faktiki olaraq açıq etiraf edirəm. Bu cənub regionlarında təlimlərə qatılıram, bəzi hallarda bizim cənub-şərq regionlarında, rayonlarında. Mən orada açıq şahidi oluram ki, İran deyil olar ki, təbliğat baxımından Azərbaycanın içərisində çox möhkəm girə bilir. Məsələn, biz o bölgədə Azərbaycan hakimiyyətinin ünvanına daha rahat danışa bilirik. Nəinki İranın ünvanına. Yəni, mən bunu çəksəm orada canlı şahidi olacaq. Borçalı deyilərdə, borçalıda da əvvəli o sindrom yaşanır. İranda nə baş verir? Mən bəlkə biraz uzanar, amma bu indi fürsət düşüb deyə deyirəm. Biz İran təxminən 79-cu il inqilabının ərəfəsindəki bir zamanı, eyni zamanda SSR-nin son çöküş dönəmindəki zamanı xatırladır. Əlbəttə, orada müqayisələrdə müəyyən fərqlər var. Çünki İranda bir oturuşmuş bir tarix şüuru var, İranda bir dini ideologiya var, eyni zamanda orada mülkiyyət münasibətlərindən doğan sosial mühit kifayət qədər fərqlidir. Hətta keçmiş SSR ilə müqayisədə, Orta Şərqin digər dövlətlərlə müqayisədə. O görə biz bir mənalı şəkildə orada tam əlaqələndirə bilmirik. Nə 79-cu inqilabı ilə eyniyyəti, nə SSR ilə bağlı. Həm də bu son hadisələrdə açılır bu sosial tərəflərlə bağlı qalxsa da, onu açıq gördük ki, İranın rəsmi dövlət ideologiyası da hədəf götürür. Bu ideologiya öz legitimliyini itirib. Dövrət götürdü, getdi. Sonra gələn heç bir fərqli quruluşlar olmadı ki, Türk dövlətləri qurula-qurula gəldi. Cümhuriyyət, üzr istəyirəm, Türkmənistan sülhü ilə tarixi müqəddə arasımızın növbəti dönüş anı başlandı. Azərbaycanın potensialı parçalandı, dağıldı, aralandı və yeni bir faciələr dövrü bizim üçün müşahidə elədi. Həm millət olaraq, həm tariximizi müşahidə elədi. Cümhuriyyətin quruluşu ilə bir tarixi dönəm başlandı. Və s. Mən bunu deməkdə məqsədim nə idi? Yəni, bir neçə tarixin dönəm anları var. Bu dönəm anının astanasında biz onun elə bir ayaq səslərinin həm də müasirəliyik. İstər şimalda, istər canıbda, nə qədər də pafoslu çıxsa, bir tarixin dönəm anı başlayıb. Bu proses mütləq və mütləq, ola bilsin bir müddət çəksin, ola bilsin hansısa dövrə geçsin. Bu mütləq öz yeni bir, belə deyək də, yeni bir formatda üzə çıxacaqdır və bu mütləq və mütləq potensialın, bu 50 milyonluq potensialın bir ortama gəlməsinə gətirib çıxaracaqdır. Mən də müsbət not kimi bunu sözlə qeyd eləmək istəyirəm, amma nə var? Bu tədbirdən mən düşünürəm ki, bax, bu yaxınlarda sosial şəbəkədə biri bir format vardı. Dünya Azərbaycanlıları şəbəkəsi, 1-2 şəbəkələri falan.
Biz bu fürsətdən istifadə edib həm sənədin yayılmasında, həm buradakı müzakirələrin daha maraqlı bir təqdimatında, o cümlədən imzalanan sənədlərdə, o cümlədən gələcək proseslərin idarə olunmasında koordinasiyamızı və funksional əməkdaşlığımızı nizama salmaq üçün mütləq və mütləq bu Güney Azərbaycanlılar Şəbəkəsi kimi bir format yaradıb, həm imzalama prosesini, həm müraciətlərimizi yaya bilər. Olduqca önəmli fikirlərin yer aldığı masada Türkistan qəzetinin baş redaktoru Aqil Cəmal, filosof Asif Barselli, Real Partiyasının icra katibi Natiq Cəfərli, Ümid Partiyası Ali Məclisinin sədri Rafail Tazadə, sədr Mavini Tamilla Qulami, Bütöv Azərbaycan Hərəkatının üzvü İlhamə Qasımova, şair Niftalı Göyçəli, jurnalist Sərdar Əlbəyli, eyni zamanda fəallar Etibar Qərib, Fikrat Cəfərli və başqaları iştirak ediblər. Sonda tədbir iştirakçıları adından İran İslam Respublikasının Azərbaycan Respublikasındakı səfirliyinə İranda insan hüquqlarının məhdudlaşdırılmasına etiraz əlaməti olaraq bəyanat və bütün soydaşlarımıza İrandakı prosesləri diqqətdə saxlamaq üçün müraciət qəbul edilib.